Mollu Yunus Yarkendi. Mollu Yunus Yarkendi təxminən 18-ci əsrinin başları Yarkend şəhərdə toğulub, ən keçikəndimi 19-cu əsrinin başları vapat bolğan yazğıcı və şair kişi bulub, onun Yusuf Züleyha namlıq dastanı bizdən dəvrimiz geçə yetib gəlgən. Uyğur ədəbiyyat sənəti 18-ci əsrinin otturlardaki nisbi tinit şəraitdə yeni bir qitim gülünüş dəvrəgi qədəm qoyub, 19-cu əsrgə kəlgəndə çirikləşkən mənçin əməldarları bilən yerlik qalç küşlərinin paciəlik zulüm sistemlərgə qarşı kötürülgən dehqallar qozğulanlarqı maslaşıb, rasa yuqır pəlləgi çıqqan idi. Uyğur ədəbiyyat sənətinin bu qitimki tərəqqiyyat dolqını miladi 1514-cü yıllardın 1682-cü yıllargıçə dəvr sürgən Yəkən Səyidiyə xanlıqı avdurulğandın kiyin Abba Xoca və onun əvlatlarının hökmranlıqı da xanıveyran bolğan Uyğur ədəbiyyat sənətini əsligi kəltürüşdək umumi istəknin türütküsü bilən başlanğan bolsa xəliqni nadallıq və qalaqlıqtın qutquzuş milli mədəniyyətini gülləndürüş milli zulüm və cəhalət zulümüğü qarşı turuş yoludiki milli islahat eqiminin türütküsü bilən əvciyi çıxdı. Bu dəvr içində nurğulluğan münəvvər yazğıçılar və şairlar ədəbiyyat səhnəsiga çıxıb, özlərinin xilmi-xil janr və xilmi-xil məzmundiki əsərləri bilən Uyğur ədəbiyyatının körkəm mənzirisini meydana keltirdi. Molla Ələm Şəhyari və onun miladi 1761-ci il yazğan Gül və Bulbul namlıq poemisi Lükçünlük şair Əhməd Xocam Niyaz oğlu və onun Rəvzətul Zöhra namlıq şeri dastanı Muhammed Sıdıq Ruşidi və onun Sıdıq namı namlıq əsri şair Molla Rəhim və onun Muhabbət namı namlıq dastanları Yerkenlik şair Ömer Baqi və onun 1792-ci ili Nesri Nezmi şəkildə yazılğan Pərhad şiirin və Leyli Məcnun namlıq hikayələr toplumu Qomulluq şair Zuhuri və onun Divan Zuhuri namlıq şiirlər toplumu Mollu Yunus Yarkendi və onun 1807-ci ili yazılğan Yusuf Züleyha dastanı Mollu Sıdıq Yarkendi və onun 1813-ci ili Əlişir Navayinin xəmisəsidiki 5 dastan asası deyizib çıqqan Nəsri Muhammed Hüseyin Bəy namlıq toplumi, şair İmri və onun Divan İmri namlıq şiirlər toplumi, Qəşqərlik Noruzaxun Katib Ziyayi və onun Məhsunul Vaizin namlıq ipik dastani, Abdurrahim Nizari və onun Pərhad şiirin, Məcnun və Leyli, Şah Bəhram və Dilaram, Amuk Uzra, Çahar Derviş, Məhsun və Gülnisa, Şahzadə Məsud və Dilara, Rabiyə Səyidin qatarlıq 12 dastanını öz içigə alğan Muhabbət Namı namlıq əsri, Turduş Axun Katib Qeribi və onun Kitabı Qerib namlıq dastanı, Mollu Bilal Binni Mollu Yusuf və onun 1851-ci ili işləngən Qəzəliyyat namlıq şiirlər toplumu, 1875-ci il yazılğan Ğazat Dər Mülki Çin namlıq dastanı, 1881-ci il yazılğan Cangmoza Yusufxan namlıq dastanı, 1882-ci il yazılğan Nuzugum namlıq qisəsi, Mollu Şakir və onun Zəfərnamə namlıq tarixi dastanı qatarlıq biz üçün qimmətlik yazğıçı və əsərlər şu dəvrdəki Uyğur ədəbiyyatının bizgi məlum bolğan mühim namayəndilirdir. Uyğur ədəbiyyat sənəti boyunca kötürülgən bu qitimki tərəqqiyyat dolqununun yeni bir alahidlik şu ki, yerlik Uyğur hökmranlar təbiqisidiki bir qısım okumuşluq zatlarmı bu səbki qoşulub Uyğur ədəbiyyat sənətinin ravajlanışı üçün bəlgilik töhpə qoşdu. Bu yerdə 1811-ci ili Zuhuriddin İmri qatarlıq şairlərini ordusuğa toplab, Uyğur ədəbiyyatının peşivalarından bolğan Lutfi və Əlişir Navayinin şiirlərindən həm İran şairlərindən Hafiz Şirazi qatarlıq şairlərinin şiirlərindən nəmunə elib, Bayaz namlıq bir bibaha toplan tüzdürgən Qumulvanı Ərdişir,
1813 yılı Molla Yunus Yarkendi'nin Alişir Navai'nin hemisesini nesirleştirip çıkışkı teşebbüsçü bolgan Yerken Hakim Bigi Mirza Hüseyin Bey 1841 yılı Turduş Ahun Katip Gheribi'nin kitabı Gherib namlık esrini yazıp çıkışka teşebbüskar bolgan Kaşgar Hakim Bigi Zuhuriddin 1839 yılı Abdurrahim Nizari'nin Muhabbet namı namlık dastanlar toplumunu yazıp çıkışka teşebbüskar bolgan Turpan Vangi Epridun ve Tevarihi Musikiyun namlık Risale'nin dünyaya gelişiki teşebbüskar bolgan Xoten Hakim Begi Muhammed Alişir İbni Abdümümün Beglerini körüstüşkü boludu. Molla Yunus Yarkendi 18. esirde yaşayan şairlerden biri. Onun hayatı ve faaliyeti hakkında malumatlar kem bolup, eserlerden bizge fakat birli Yusuf Züleyha dastanı yetip gelgen. Molla Yunus Yarkendi'nin bu meşhur dastanı, bazı taraflardan Abdurrahman Camii'nin Paris tılıda yazılgan şu namlık eserge okşaprak kessi mu, lekin o caminin kitabıdan müstakil siyojit, tıl ve bedi hususiyetleri bilen alahide perehlinip durdu. Şair bu eserini 1755 yılı Uygur tılı da yazıp çıkan. Dastan 9048 misradan ibaret bulup 72 mavzuğu bölüngen. Bunun içindeki 14 mavzu mezkur kitabının yazılış sebebi muhabbet, ilim ve tıl meselelerine bağışlanan. Kalgan mavzuları bolsa Yusuf Züleyha kısası bayan kılıngan. Bazı menbelerde şair Molla Yunus Yarkendi Abdurrahman Camii'nin Yusuf Züleyha dastanını menbe kılgan halda 1807 yılı Uygur tılıda yeni bir dastan yazıp çıkıp onunla muhabbet name dep nam bergen dep kayıt kılıngan. Molla Yunus Yarkendi şerik edebiyatı da seyyarı vekalike ayınlıp ketken Yusuf mevzusunu alahide özüge has uslupta yengevaştın Uygur tılıda işlep çıkan ve onunla özü yaşayan muhitinin real görünüşlerini sındırışki intilgen. Abdur dastanının kiriş sözde aldı bilen eserinin yeziliş sebebi doğrusu da tohtılıp ötken. Eserinin baş ayığı da muhabbet, turmuş, tıl doğrusu da nurgun kıymetlik fikirlerini, nasihatlerini, ilgar felsefevi karaşlarını bayan kılgan. Şair öz eserini İlaha cevher nutkumgı can ber, dilu canımgı irpandın nişan ber, tilim şerhin hem kuvvet ravan et, söm nekdin kubul insi can et. Kumulni herdem sözde taza kılgıl, karamimni belen avaz kılgıl. Digen ibariler bilen başlayan, andın dastanının asasi kısmını hikaye kılışkı kırışıdı. Yani Yakup Bey'nin balıları otursudu tuğulgan birbirini körelmesli keyfiyatları, akı ufkularının otursudaki zidiyet ve tokunuşlardan başlap, keyinki baplarda ta ki dastan ahırlaşkıca Yusuf'un təqdiri, hayati ve faaliyetlerini bayan kılgan. Şair öz kahramanları Yusuf ve Züleyha obrazda hakiki pak muhabbet ilgilerini gevdelendirip bergen bolsa, Yusuf'un akılları obrazı da öz şahsi intilişlerini emelge aşırış yolu da hişkandak yavuzluklardan kayıtmaydıgan mekkar şahslarının tipini yaratkan. Kıskısı Yusuf Züleyha dastanı intayın zor icadi ehmiyetki iyge. Dastanının abdoru bolsa, Uygur edebiyatı tarihi de dünyavi mavzuda eser yaratkan ataklık şair süptü de özüge has orun tutkan hem tutup gelmekte.